Yaqub müəllim, hörmətli qonaqlar, Bakı Mühəndislik Universitetinin əməkdaşları, hər kəsi salamlayıram və belə bir gündə məni də dəvət etdiyinə görə universitet rəhbərliyinə, kollektivinə təşəkkür edirəm. Niyə belə gün deyirəm? Çünki bugün bizim üçün həm hüzünlü gündür, bu ərəfədə Ulu Öndər cismən bizim aramızdan getdiyi gündür. Amma həm də bir qürurlu gündür ki, biz bu günü xatırlayırıq. Ona görə ki, onun cismən getsə də ruhən o həmişə Azərbaycan xalqı iləndir, bu millət iləndir və hələ özünün də dediyi kimi hələ Azərbaycan durduqca Heydər Əliyev ideyaları yaşayacaq və o bizimlə olacaqdır. Yaqub müəllim burada çox geniş məruzə elədi və Heydər Əliyevin hakimiyyəti dövründə, istər birinci, istər ikinci hakimiyyəti dövründə sosial-iqtisadi vəziyyətlə bağlı və görülən işlərlə bağlı çox ətraflı çıxış elədi, məlumat verdi. Və onun o dövrdə həm də özünün də o gördük çarxdan, video çarxdan 70-ci illərdə qəbuluna olunmasına nail olduğu qərarlar hələ o vaxt Sovetlər dövründə Azərbaycanda bütün sahələrdə inkişafa gətirib çıxardı. Bəli, bu həm də Heydər Əliyevin elə vəzifə borcuydu. Əgər bir adam rəhbərdirsə, o bunları etməlidir. Amma Heydər Əliyevin vəzifəsindən asılı olmadan bir Azərbaycanlı kimin fəaliyyəti, o tamam bir başqa məsələdir. Çünki Heydər Əliyev bax, bugünkü Azərbaycanı sanki görürdü, hələ o Sovetlər dövründə. Heydər Əliyev bilirdi ki, bir millət qürurlu, müstəqil, əbədi yaşaması üçün mütləq onun bir müstəqil dövləti olmalıdır. Amma imperiyanın tərkibçisi idi və o da tarixçi, həm də tarixçi olduğu üçün bilirdi ki, imperiyalar nə vaxtsa bir süqutuna gəlib çatacaqdır. İmperiyalar çökəcəkdir. Xalqlar öz müstəqilliyini əldə edə biləcəklər. Və ona görə də bu sosial-iqtisadi inkişafı eyni zamanda dövlətçiliyin tamlaşması üçün dəyərlərlə sintezləşdirirdi. Və o bilirdi ki, bir Azərbaycan müstəqil dövlətinin gələcəkdə qurmaq üçün yaxşı bir Azərbaycanlılar lazımdır. Təfəkkür də yaxşı Azərbaycanlı lazımdır. O həm savadlı olmalıdır, həm bilikli olmalıdır, həm də milli mənəvi dəyərlərə bağlı insanlar olmalıdır. Və təsadüfi deyil ki, o tarixin yaddaşlarından ona qədər ki, tarixi gözəl bildiyi üçün ümumiləşdirib bir ideologiyanın əsasını yaradırdı. Çünki o bilirdi ki, Azərbaycan tarixən müstəqil, belə deyək ki, güclü dövlətlər qurulmuşdu. Amma onlar Heydər Əliyevin yaşadığı dövrdə, yəni SSR dövründə artıq o dövlətlərdən əsər əlamət yox idi. Nə Qaraqoyunlar, nə Ağqoyunlar, nə Səfəvilər dövləti, nə Qacarlar, heç kim yox idi. Artıq tarixə qovuşmuşlar. Və yenidən dirçəlmək üçün o görülən işlərin içərisində ən güclüsü özünü dəş prosesini başlatmalıydı. Tarix də sübut edir ki, nə qədər xalqlar var, minlərlə, yüz minlərlə xalqlar olsun. Amma onların dövləti yoxdur ki, istənilən dövlətin qurulmasının, yaşamasının kökündə milli özünü dəş durur. Milli özünü dəşdən keçərək, yəni etnik millətdən siyasi millətə keçid prosesindən keçir. Və o bu milləti yaratmaq istəyirdi. Ona görə onun fəaliyyətinin gəlin bir neçə mərhələdə münasibətinə baxaq Heydər Əliyevin. Bir, ona qədər ki, tarixə həmişə hörmətlə yanaşmışdı. Və xüsusən də 1918-ci ildə qurulmuş Azərbaycan Xalq Cümhuriyyətinə çox dəyər verirdi. Bunu hardan görmək olar? Onu görmək olar birinci, məhz Bakı Dövlət Universitetinin 50 illik yubileyində çıxışı zamanı Azərbaycan dilində çıxış eləyir və deyir, Bakı Dövlət Universitetinin o dövrün ziyalıları xalqı düşünən beyinləri. Tarixə bir söz də atdı, getdi. Xalqı düşünən kim, nə vaxt yaranmışdı? Xalq Cümhuriyyəti dövründə, elə deyilmi? O bilirdi ki, gələcəkdə bu dövlətçilik
ənənələrini möhkəmləndirmək üçün, gələcəkdə müstəqil olmaq üçün mütləq kökə bağlı olmalıdır. O Nizaminin yubileyini, Füzulinin yubileyini keçirdirdi. O bilir ki, türk xalqları ayrılmazdır, gələcəkdə birləşəcəklər. Onlar onsuz da bu tarixin qaçılmaz prosesi sonda gəlib bununla yekunlaşdıracaq. Manasın yubileyini keçirməklə bağlı burada belə deyək ki, tədbirlərdən sərəncam vermişdi. O bilirdi ki, Azərbaycanın ən yaxşı, belə deyək ki, arxasını söykəyəcək bir dövlət Türkiyədir. Moskvada olarkən Süleyman Demirel'lə onun münasibətlərində, Süleyman Demirel'in xatirələrini oxusaz görərsiniz ki, hələ o dövrdə Moskvada ona qardaşım deyə bağrına basmışdı, görüşmüşdü. Yəni bunlar hamısını oturub düşündükcə adam düşünür ki, insan nə qədər fenomen ola bilər, nə qədər böyük Allahın yaranışının yarattığı insandan heç nə əsirgəməmişdi. Heç nəyi, ağıl, bilik, savad və strateji dünya görüşünü. O bilir ki, ideologiya qurmaq lazımdır və bilir ki, Azərbaycan tarixində, zamanında İslam əsas ideologiyalardan biri olmuşdu. Amma o süquta uğradı. İslam ideologiyası tam özünü tuta bilmədi bu cəmiyyətdə. Elə Ölülər əsərinə baxsaq biz bunun tam şahidi ola bilərik. O başa düşürdü ki, türkçülük, yəni 19-cu əsrin yarısından başlayaraq da 20-ci əsrin əvvəllərinə qədər o türkçülük ideologiyası tam qərarlaşa bilmədi bu cəmiyyətdə, bizim məfkurəmizdə, təfəkkürümüzdə. Ona görə də heç Xalq Cümhuriyyəti dövründə də bunu formalaşdıra bilmədilər. Ona görə də bəs nə etməli? O yeni ideologiyanın əsasını biz necə qurmalıdır? Və o düşüncəsində, ruhunda bunu Azərbaycancılıq adlanan o ideologiya bugünkü biz qəbul eləmişik ki, o ideologiyada birləşdirdi. Həm də müasirlik lazımdır. Dünyadan kənarda qalmamaq lazımdır. Milli kimliyimizin təsdiq etmək və bir hissə bundan bağlı idi və həm də milli dini dəyərlərimizə bağlı olmalıydı. Və bu üçünü İslamçılıq, türkçülük və dünyəviliyi birləşdirərək bir Azərbaycancılıq ideologiyasının yaranmasına rəvac verdi. Hakimiyyətin birinci dövründə bu ideologiyanı yaşatmaq üçün yaxşı kadrlara ehtiyac var idi. Və təbii ki, universitetlərdən xaricdə oxutmaqla, yeni kadrların yetişdirilməsi ilə bağlı çox işlər gördü. Universitetdə tələbələr göndərdi. Onlar sonradan Azərbaycanın sosial-iqtisadi inkişafında mühüm rol oynadılar. Və nəhayət, onun o dövrdə başladığı işlər Moskvada ikinci ora gedib imperiyanın, belə deyək ki, inkişafında da müəyyən qədər öz rolunu oynadı. Çünki Heydər Əliyev inkişaf adamı idi. O heç vaxt geriyə gedə bilmirdi. O ancaq strateji düşüncəsi insanların rifahı idi. İnsanların həm də o mənəvi dəyərlər baxımından insanlığa böyük qiymət verirdi. Onun üçün dəxli yox idi, Rusdur, nə bilim kimdir. O üçün insan faktoru var idi və onun inkişafı üçün əlindən gələni əsirgəmirdi. Ona görə fəaliyyətini eyni zamanda bəşəri dəyərlər üzərində qururdu. Amma Heydər Əliyevin düşmənləri də o qədər az deyildi. Və onun baltası, nə deyirlər, sapı özümüzdən olan baltalar Moskvada olan dövrdə, elə ondan qabaqki dövrdə də daima nüfuzdan salmağa çalışırdılar. Və Heydər Əliyevin vaxtında Azərbaycan inkişaf edir, gəlir, hansı mərhələyə çatır? Heydər Əliyevi, yəni auditoriyanı nəzərə alıram, çox danışmaq istəmədiyimdən qısaldıram ki, məsələ nədir? Heydər Əliyevsiz bir Azərbaycan dövrünü yaşadı. 87-93-cü il arası. Baxın gör nələri oldu. O Heydər Əliyevə qədər dövr, inkişaf dövrü, hamı orada dövrdən danışır. Nələri oldu? Xocalı soyqırımı oldu. 20 yanvar oldu. Qardaş-qardaşa güllə atma dövrünə girdik. Gəncədəki hadisələr. Daha nələr. Artıq Azərbaycanın nəinki inkişafından, Azərbaycanın parçalanmağından, yox olmağından söhbət gedirdi. Və yaşının müəyyən bir yaşa dolduğuna baxmayaraq,
hakimiyyətə gəlmək istəməyinə baxmayaraq, amma xalq sevgisi, millət sevgisi onu ikinci dəfə bu xalqın, belə deyək ki, məhv olmaması üçün razılıq verdi və ömrünün sonuna qədər də bu xalqa xidmət eləməyi özlərinə götürdü. Və onun yetişdirdiyi bir millət özünü tanımağa başladı yenidən. Və özünüdəş prosesi, çıxışın əvvəlində dediyim özündəş prosesinin artıq sürətlə davam etdirilməsini və bunun üçün dil məsələsini xüsusi önəmə çəkməsi, ədəbiyyat məsələsini, mədəniyyət məsələsini önə çəkməyə başladı. Necə ki, birinci dövrdə də o millətin varlığı üçün dil əsas faktor idi ki, o 78-ci ildə konstitusiyada nail olmuşdu. Bax, bugün Şerbetskinin o vaxt Heydər Əliyevlə danışıqlarında ki, ay Heydər Əliyev, nəyə lazımdır sən bu 70 konstitusiyada dil məsələsini qoyursan, salırsan ora? Gərək onda biz də yazaq. Heydər Əliyevin cavabı, böyük xalqsınız, əlbəttə yazmalısınız, gelin siz də yazın. Yazmadılar, nə oldu? Bugünkü Rusiyaya baxın, Ukrayna münasibətlərinə baxın. Ukraynalar indi Ukrayna dilini üstündən 40 il, 50 il keçəndən sonra artıq bunu təsbit edirlər, artıq Ukrayna dilində danışılır. Heydər Əliyev gör 50 il ən azından bu prosesi qabaqladı. Bax, bu məntiqi nəticə. Ona görə onun ikinci dəfə hakimiyyətə gəldiyi dövrdən sonra başlayaraq neft strategiyasının işlənməsi, çünki bizim resurslarımızın insan kapitalına çevrilməsi prosesi başladı. Və nəhayət, nəyə gəldi çıxartdıq? Onun Azərbaycan xalqı üçün ən uğurlu layihələrindən biri, ən uğurlu işlərindən də biri möhtərəm prezidentimiz, bugün Ali Baş Komandanımız İlham Əliyevin bu xalqa təqdim etməsi oldu. Özü qədər inandığı, oğlu kimin deyil, onu öz oğlu kimin Azərbaycan xalqına təqdim etmədi. Oğlu kimin olurdu, varis o başqa dövlətlərdə olur. Oğlunu cənab prezidentimizi neft şirkətinə vitse-prezident qoydu. Və bugünkü uğurlarımızın səbəbi olan neft kontraktlarının imzalanmasında 55 gün İlham Əliyev Houston'da oturdu, danışıqlar apardı, onun o diplomatik qabiliyyətinin üzə çıxdı. İdman sahəsindəki uğurlarını gördü. Yəni artıq iş yoldaşı kimi onu bir geçişdirdi. Və Azərbaycan xalqına bir gələcəyin müzəffər Ali Baş Komandanı kimi geçişdirdi, təqdim etdi. Ən böyük uğurlarından biri budur. Amma bugün Azərbaycan vaxtı ilə bir helikopter tapıb Kəlbəcərdən öz qaçqının köçkünlərini o vaxt üçün çıxarda bilməyən Azərbaycan bugün dünyada lider ölkələrdən sayılır. Azərbaycanın sözü artıq dünyada nə bir baxı çəkisinə görə birinci üçlükdə, beşlikdədir. Bax, Heydər Əliyevin yaratmış olduğu Azərbaycan bu Azərbaycan idi. Görmək istədiyi Azərbaycan bu Azərbaycan idi, buna da nail oldu. Amma bu günləri Heydər Əliyevin ideyalarına həm o vaxt, həm bu vaxt naqis adamlar müdaxilə edirdilər. Vaxtı ilə vəzifəyə çəkdiyi adamlar illərlə həm Sovet dövrü, həm sonraki dövrdə ona vəzifə verib, işlər, yəni belə deyək ki, arxa söykədiyi adamlar bəzən xəyanətkar kimi tarixə düşdülər. Çox oldu bunlar. Bugün xaricdə oturub Azərbaycanı istəməyən qüvvələr də var. Daxildə özünü müxalifət adlandıran bir qrup insanlarla Heydər Əliyev ideyalarının kölgəsində gizlənib, onlarla birgə əməkdaşlıq edib Azərbaycanı yenidən hansısa bir imperiyanın quluna çevirmək istəyən qüvvələr də var. Amma onlar bir şey unudurlar ki, bugünkü Azərbaycan o Azərbaycan deyil. Bu Azərbaycan artıq komünist ideologiyası ilə yaşamır. İndiki Azərbaycan Azərbaycansılıq ideologiyasından, Heydər Əliyevin qurduğu, yaratdığı dövlətin özünün bir ideologiyası var. Çünki ideologiyalar ya milləti məhv edir, faşizm kimi, ya inkişaf elətdirir. Elə bir də Azərbaycansılıq kimi, Heydər Əliyev ideologiyası kimi. Və mən ümid edirəm ki, bundan sonra da həm Bakı Mühəndislər Universitetində, həm ölkəmizin digər yerlərində yetişən gənclər Heydər Əliyevin
görmək istədiyi Azərbaycanı daha da güclü inkişaf etdirəcəklər. Onların inkişafının bir səbəbi ola bilər. Onlar mayak olaraq Heydər Əliyev ideologiyasını, özlərinə siyasi rəhbər olaraq İlham Əliyevi görəcəklər. Bu olacaqsa belə mütləq Azərbaycanın bundan sonraki 100 illər, 1000 illər inkişafı var. Gələcək nəsillərin inkişafı var. Ona görə də mən sizin hər birinizi Heydər Əliyev ideologiyasını mənimsəməyə, Heydər Əliyev siyasətini uğurla davamı üçün əlinizdən gələni əsirgəməməyə dəvət edirəm. Müəllim öz işində yüksək səviyyəli dərs deməklə, tələbə öz işində yaxşı oxumaqla, vicdanlı olmaqla, xəyanətkarlara, istər dövlətin içindəki, istər dövlətin müxalifət olanlara qəti surətdə öz mövqeyini bildirməklə o Azərbaycanı biz hələ uzun illər yaşadacaq. Və bu günləri Heydər Əliyevi anaraq buradan elan eləmək istəyirəm ki, mənim həmkarlarım və Azərbaycan xalqı Heydər Əliyev ideyalarından heç vaxt dönməyəcək. Sağ olun.